Alo. Nəhtərsən bacı? Yatmısan? Dura bilərsən yuxudan. Prinsipial oyun oynayıram. Düzeldiysen. Gələ bilərsən bacı Yok. canlıya oyuna. Sen Dur da dur. Ben Allah. nə sabah deyirəm anamın canı oyun oynayıram. Rəhim. Rahim keçdi o tarafa. Bir dəqiqə bacı. Az Rəhim mənim əvvəldən mənə izləyirdi. Arif, biz səni qanına belən Arif. Mənə hə bacı sənlə deyiləm. Bacı mənə hədiyyə lazımdır. Gələ bilərsən tez bazar. Sabah kartı atarım da bacı. Az mənə indi hədiyyə at. Mən udum da oyunda. Sabah kartıva nə qədər pul deysən atarım. Biz sənin arxan yerə dəysin. Seymur! Sən Niyə papağı çox çıxartdın mu təbi. var, yoxsa immunlu xasiyyətin elədi? Yox, xasiyyətin Hə belədir. bacı bir dəqiqə bacı. Şəbə Biz papağı dedim də çıxartdı sağ ol. sən. Vallah düş. Ha, Rəhim, çox sağ ol Rəhim. İndi gördüm. Anamın canı evə o qədər bazarlıq eləyirəm. Mənə sağ ol demir. Çox sağ ol Rəhim. Bir dənə papağa çox sağ ol deyir. Bacı baxın insanlar budur. Bacı. Baxın insanlar budur. Ya, İlkinde hey. ona